Hər vaxtınız xeyir, mən Anar Manafov. Yol, həyat yoldaşım bu gündədir, yəni ki, tez-tez özündən gedir. İndi bir dəqiqə təcil yardım gəlmişdi, getdi. Hər iki gündən, bir gündən bir belə tutur, yəni ki, belə hallar gəlir də başına. Çünki epilepsiya xəstəsidir. Başda beyindən mayələmə gedir, genişləmə gedir də. Çünki imkanım yoxdur ki, mən malıcə eləyim buna. Heç cürə imkanım yoxdur. Yəni ki, bundan qabağıma gedirdim, fərəçilik edirdim. Yəni ki, 5-10 manatdan bir tərə dolanırdı. İndi bir dəqiqə çıxa da bilmirəm, yəni ki, işə. Yoldaşım özünə gedir, hara gəlir, yıxılır. Ona görə mən çıxa bilmirəm. Qonşular olmasa heç mənə kömək edən də olmayacaq. Çünki 2 ay başda olacaq, mən işə çıxa bilmirəm. Çox xahiş edirəm, artıq dərəcədə, yəni ki, imkanlı şəxslərdən bizə yardım etsinlər. Yəni ki, heç olmasa yoldaşım sağalsın da, mən onu istəyirəm. Bu uşağımda elə bir südürgə keçirib, nədirsə gözlərində çəpləyib, həmin bir gözü elə bir çox zəif görür. Yəni, gördüyün kimi bak, bilinir. Yəni ki, buna da müalicə lazımdır, mən müalicə ya südürgə keçirib, ya travma alıb, bilmirəm də yəni ki. Yəni bu cürdədir. Yəni ki, çox xahişləm, artıq dədir, imkanlı şəxslərdən bizə kömək. Nə yardım alıram, nə də pensiya. Yəni ki, yardım yerinə də müraciət etdim. Nə bilim, düzəltmədilər, bir dəfə dedilər, nə bilim, iş yerinə arayış gətirməyənə, dövlət iş yerindən. Nə bilim, işıq çək edirəm, işıq çəkim, mən oradan gətirim sizə. Evim yoxdur, ya. Heç kim, lirikdə də evim yoxdur, yəni ki, burada da kirədə qalam, kirə pulu da heç verə bilmək. Yəni, mən çək hardan gətirim, adıma heç nə yoxdur. Yəni ki, iş yerində də araş deyirəm, iş yerindən araş olsa elə bugünə niyə qalırdım ki, mən? İş yerində, iş yerim olsa elə sosial inirdim, yoxdur yəni ki. O, yaşadığım yerdə budur, yəni ki, o budur. Yəni ki, istilik yoxdur, belə soyuqdan qalır, yəni ki, budur. O sənətləri də, beyin sənəti, həyat yoldaşım beyin sənətləri də bunlardır hamısı. Gördüyünüz kimi bu hamısı sənəti, bu beyin kağızları da hamısı. Bu dərmanlar da buradadır, bəd. İmkanım yoxdur, bunlar da mən qabaq kömək eləyiblər mənə, mən almışam. Yəni ki, hər kəsin evladı, yoldaşı var da, yəqin məni düşünər, nə əzablar çəkirəm mən. Heç nə istəmir, yəni ki, yoldaşım, uşağım yaxşı olsa mənə bəs eləyər. Çox xahiş edirəm, artıq dərəcədə bizi yardım etsinlər.